Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Artur Rəsizadiyə birinci dərəcəli vətənə xidmətə görə ordenini təqdim edib. Hörmətli Artur müəllim, ilk növbədə sizi yubileyiniz münasibətilə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, uzun ömür arzulayıram. Siz uzun illər ərzində Azərbaycanın inkişafı naminə fəal işləmişsiniz. Həm Sovet dövründə, həm müstəqillik dövründə. Ulu Öndər Heydər Əliyev rəhbərliyi altında uzun illər fəaliyyət göstərmişsiniz və Heydər Əliyev 70-ci illərin sonlarında sizi çox məsul bir vəzifəyə təyin etmişdir. Dövlət Plan Komitəsində müavin vəzifəsinə. O vaxt Sovet dövründə Azərbaycan Respublikasının iqtisadiyyatının inkişafı üçün bu komitənin xüsusi rolu var idi və gənc yaşındaykən bu böyük vəzifə sizə havalə edilmişdir. Ondan sonra həm Mərkəzi Komitədə, həm Nazirlər Kabinetində yüksək vəzifələrdə işləmişsiniz və müstəqillik dövründə Ulu Öndər Heydər Əliyev hakimiyyətə qayıdandan sonra 3 il sonra sizi başnazir vəzifəsinə təyin etmişdir və 22 il siz bu vəzifədə fəal işləmişsiniz və ölkəmizin inkişafına böyük töhfələr vermişsiniz. Bu 22 ilin 15 ilini biz sizinlə bərabər işləmişik və bu illər ölkəmizin iqtisadi inkişafı üçün çox önəmli illər olubdur. Azərbaycan bu illər ərzində çox sürətli inkişaf edib və iqtisadi inkişafın templərinə görə dünya miqyasında lider dövlətdir. Bütün bu müsbət nailiyyətlərdə sizin də böyük əməyiniz var, payınız var və bu 15 il ərzində hesab edirəm ki, qarşıda duran bütün vəzifələr uğurla icra edilmişdir. Ölkəmizin sənaye potensialı böyük dərəcədə artmışdır. Ölkəmizdə çox böyük infrastruktur layihələri icra edildi, vətəndaşların rifah halı yaxşılaşdırıldı, maaşların, pensiyaların haradasa orta hesabda 8-10 dəfə artması bunun əyani sübutudur. Və bugün Azərbaycan möhkəm ayaqda duran güclü dövlətlər sırasındadır və istənilən sınaqdan şərəflə çıxa bilmişdir. O cümlədən bir neçə il bundan əvvəl dünyada baş vermiş iqtisadi maliyyə böhranı bizə təsir etsə də, hesab edirəm ki, ən az itkilərlə bu vəziyyətdən biz çıxa bilmişik və o müddətdə təbii ki, biz daim təmasdaydıq və hesab edirəm ki, vaxtında qəbul edilmiş addımlar bizi böyük problemlərdən sığortalaya bilmişdir. Azərbaycan dövləti sizin fəaliyyətinizi yüksək qiymətləndirir. 2005, 2010, 2015-ci illərdə siz mənim tərəfimdən İstiqlal, Şərəf və Şöhrət ordenləri ilə təltif olunmuşsunuz və bu da dövlət tərəfindən sizin fəaliyyətinizə verilən, hesab edirəm ki, ədalətli qiymətdir. Və yubileyiniz ərəfəsində mənim sərəncamımla siz birinci dərəcəli vətənə xidmətə görə orden ilə təltif edilirsiniz. Baxmayaraq ki, siz artıq təqəvvüsəsiniz. Ancaq həm sizin keçmiş xidmətlərinizi nəzərə alaraq, həm də ki, bugün fəal və bir mənalı mövqeyinizi nəzərə alaraq bu yüksək orden ilə siz təltif edilmişsiniz. İcazə verin, bu ordeni sizə təqdim edin. Çox sağ olun. Təbrik edirəm. Təbrik edirəm. Müştərim cənab prezident, mənim əməyimə verdiyiniz qiymətə görə mən sizə dərin təşəkkür bildirirəm. Mən fərq edirəm ki, uzun illər ərzində mən Ulu Öndərin şagirdi və silahdaşı olmuşam. Mən fərq edirəm deyim,
sizi 2003 ildən başlayaraq gərgin fəaliyyəti nəticəsində Azərbaycanı bütün istiqamətlərdə tərəqqi və inkişaf yoluna çıxardınız. Və mən tam əminəm ki, gələcək illərdə də bu tendensiyanın davamı olacaq. Bu barədə mənim heç bir şübhəm yoxdur. Mən sizə, cənab prezident, can sağlığı, uzun ömür, uğurlar arzulayıram. Və tam əminəm ki, gələcək illərdə də Respublikamızın həm daxildə, həm də xaricdə öz indiqi də tutulundan mövqeyən artıq olacaq. Mən bir dəfə mənə göstərdiyinizi diqqətə görə sizə dərin təşəkkürümü bildirirəm. Arzu edirəm ki, sizinlə bir yerdə zaman yayında Dağlı Qarabağda növbəti görüşmüş olacaq. Mən buna tam inanıyorum və hamı bilir və mənim də adımdan istəyirəm ki, bunlar da eşitsinlər ki, sizin silahlı qüvvələrə həmişə birinci növbədə diqqətiniz təbii ki, bizim döyüş qabiliyyətimizi dəfələrlə artırdı, dəfələrlə. Ümumiyyətlə, əgər inkişafdan danışsa, mən səhərə kimi danışa bilərəm. Siz özünüz çıxışınızda, qısa çıxışınızda əsas məsələlərə toxunurdunuz. Bir də mən dərin təşəkkürümü bildirirəm, cənab prezident sizə və düşünürəm ki, vətənə xidmətdən artıq söz ola bilməz. Ona görə bir dəqə mənim dərin təşəkkürümü bildirir. Qəbul edəyəsiniz, xahiş edirəm. Can sağlığı, uğurlar və nə qədər qismət olsa, biz həmişə sizin fəaliyyətinizdən işləyəndə şadlanaq və mən tam əminəm ki, belə də olmalıdır. Bir daha çox sağ olun. Sağ olun. Çox sağ olun.